Nə payızdır, nə qışdır. Bir çınar qurumuşdu. Nə suyunu kəstilər onun, nə üstünə kölgə düşdü. Amma ağac ayaq üstə qurumuşdu. Nə yarpaqları saraldı, saplağı sınmış kimi. Nə xəzəli töküldü, yuvasından uçan quş kimi. Elə bil ki, gövdəsi üşümüşdü. Çınar 500 ildən biraz, bircə yaz, az yaşadı. Amma yaşadı ha. Bir qış duyan olmadı ki, çınar artıq quruyub. Yazbaşı gördülər ki, budaqlar oyanmadı, yarpaqlar göyərmədi, çınar yatmışdı, nədir? Günlər keçdi. Nə qotaz sarı sırğaları sallandı çınarın, nə kölgəsi sərildi çəmənə, naxış-naxış. Arxada qalmışdı qılıncı şaxtadan qış. Nə boybuxundan gileyi vardı çınarın, nə ucalıqdan. Çınar 5-10 insan ömrü, 499 il yarpaqlandı, sırğalandı, ağır-ağır yırğalandı. 500 ildən bir əskik yaşadı çınar. Fırtınada, qasırğada əyilmədi. Acizlik, qorxu nədir bilmədi. Yaşadı çınar kimi. Budaqları çətir-çətir, kölgəsi meydan-meydan. Az da, çox da yaşasaydı, belə yaşayacaqdı. Kökü torpağa bağlı, vüqarlı çınar kimi, müdrik babalar kimi. Getdi səssiz, haraysız. Təəssüfü yanğısı gəzdi, dodaq-dodaq, ağız-ağız. Çınar getdi. Ondan kaş bir ildə yaşayaydı. Bir arzu qaldı. Dibindən qaynayan bir bulaq su qaldı. Bir belə çınar ömrü olsun deyirəm ömrüm. İllərin sayına görə yox. Bir ömür ki, xatirələrdə yanğısı, izi qalsın. Neçə ömürdən çox. Bir ömür ki, kimsəyə əziyyəti dəyməmiş olsun. Bir ömür ki, heç giləyə yenməmiş, heç kəsə baş əyməmiş olsun. Bir ömür ki, həm yoxuşu şərəfli, həm dözümlü enişi. Bir insan ömrü, kişi ömrü, kişi.